22-ci əsr kanalının bugünkü buraxılışında hər birinizi xoş gördük, dəyərli izləyicilər. Türkiyədə xüsusilə Qərbin maliyyə dəstəyindən asılı olan və prezident seçkilərində altılı masanın namizədi Kemal Kılıçdaroğlu'ya dəstək verən sivil toplum mənsubları, jurnalistlər artıq bir müddətdir ki, Azərbaycanı hədəf seçiblər. Axarazda dərc olunan məqalədə bildirilir ki, təəssüfləndirici həm də odur ki, onların apardığı bu təbliğata sadə türk qardaşlarımızın da özləri demiş uyduğunu müşahidə edirik. İradların başında Azərbaycanın güya Türkiyədəki seçkilərə müdaxilə cəhdi dayanır. Bəzi jurnalistlər efirlərdə biraz da aşağılayıcı tərzdə Azərbaycan isə heç ola bilməz kimi ifadələrdən istifadə edirlər. Bu, Prezident İlham Əliyevin Texnofest festivalında iştirak etməsi və İstanbulda Cumhur İttifaqının namizədi Prezident Erdoğana açıq dəstəyini nümayiş etdirməsindən sonra daha geniş vüsət alıb. CHP və CHP yanlıların qətiyyən xoş olmayan tərzidir. FETÖ-cü şantajlarla mövqelər əldə edən, elə eyni şantajlarla da rəqiblərini sıradan çıxaran, bu dırnaq arası qərblilərin Erdoğanla yüksək münasibətdə olan hər kəsi, hətta Rusiyanı da hədəf seçməsi, Putinə barmaq silkələməsi, Azərbaycanı da Rusiyanın vassalı kimi təqdim etmə cəhdləri aşırı səviyyədədir. Bu düşərgədən kimsə cəsarət edib, Bidenin açıq-aşkar Türkiyəni aşağılayırcasına Erdoğan göndərilməlidir kimi müdaxiləsini dilinə almır. Fransa, Almanya, Avropanın nüfuzlu media qurumları, qeyri-hökumət təşkilatları sektorunun Erdoğana qarşı açıq-aşkar bir kampaniya aparmasına bir söz demir. Müxalifət düşərgəsinə Qərbin çeşidli mərkəzlərindən, hətta dövlətə bağlı qurumlarından pullar axmasına, əhali arasında təbliğatda Erdoğana qarşı bu vasitələrdən istifadə edilməsini normal qarşılayır, ancaq Azərbaycan öz arzusunu dilə gətirirsə, Azərbaycan xalqı Erdoğana sevgisini bildirirsə, Azərbaycan xalqı Erdoğanın qələbəsini istəyirsə, bu olur seçkiyə müdaxilə və Azərbaycana qarşı hücum üçün əsas. Olduqca təhlükəli, Qərbin çeşidli mərkəzlərindən idarə olunan, arxasında pis niyyət dayanan kampaniyadır. Kampaniyanın səbəbi bəllidir. Qərb və Qərbə bağlı olan, Qərbin pulları ilə qidalanan və Türkiyəni zəiflətmək, Türkiyənin son illər regionda əsas söz sahibinə çevrilməsi və öz təsirini geniş bir coğrafiyaya yayılmasının qarşısını almaq istəyənlər türk xalqının iradəsinə məğlub oldular. Türkiyə xalqı bütün bu planlara qarşı durmağı bacardı və inşallah 28 mayda bu ölkəni öz sərhədlərinə yığmaq üçün hər şey edənlərə son sözünü deyəcək, hamını yerinə oturdacaq. Bu yenilmənin acısını, qisasını almaq üçün Azərbaycana saldırma prosesinin başlanmasından isə narahatıq. Açıq-aşkar türk qüruruna və Türkiyənin şərəfli keçmişinə yaraşmayan bir kampaniya gedir. Belə çıxır ki, Amerika Birləşmiş Ştatları, Fransa, Almanya Türkiyədə öz istədikləri namizədi dəstəkləyə, ona maliyyə yardımı edə. Bütün media resurslarını onun sərəncamına verə açıq şəkildə qalxıb, Erdoğan getməlidir deyə bilər. Ancaq bir millət iki dövlət prinsipini artıq yaşam tərzinə çevirən Azərbaycan xalqı öz sözünü deyə bilməz. Niyə? Çünki Azərbaycan kiçik ölkədir, eləmi? Azərbaycanın Türkiyədə hədəfi nədir? Məqsədi nə ola bilər? Türkiyənin qüdrətli bir ölkəyə çevrilməsi, təsirini bütün dünyada göstərməsi Azərbaycanın ali məqsədidir. Çünki Türkiyə nə qədər güclü olarsa, Azərbaycan da o qədər güclü olacaq. Buna görə Azərbaycan Türkiyənin böyüməsi, güclənməsi, qüdrətlənməsi üçün hər şey edir. Pulu ilə, sərvəti ilə, Türkiyə yatırımları ilə, beynəlxalq miqyasdakı əlaqələri ilə. İndi hər kəsin gözü Rusiya ilə münasibətlərdə Erdoğanın ağzına dikilib. Kimsəni yaxın buraxmayan Putin, Erdoğanın bir zəngi ilə taxıl sazişini uzatmağı öhdəsinə götürdü. Baxmayaraq ki, bu sazişin tələbləri Rusiyanın ziyanına çox eybəcər şəkildə pozulmuşdu. Niyə Putin Erdoğana bu qədər etibar edir? Çünki Türkiyə ədalətli mövqedədir. Qərbin tələblərini kör-köranə və xalqın maraqları əleyhinə icra etmir, öz çıxarlarını düşünür. Erdoğanla Putinin münasibətlərinin bu səviyyəyə qalxmasının səbəbkarı isə İlham Əliyevdir. Əliyev 2015-ci ildə Rus qırıcısı vurulmasından bəri dövriyə girib, Türkiyənin sözün hər mənasında iqtisadi çöküşünün qarşısını aldı. Qırıcının vurulmasından sonra Rusiyanın Türkiyəyə sanksiyaları başlamışdı. Türkiyə böyük turizm gəlirindən məhrum olacaqdı. Buna qarşı İlham
İlham Əliyev bütün diplomatik bacarığını, şəxsi nüfuzunu, imkanlarını səfərbər etdi. Türkiyənin İsraillə əlaqələrinin yüksəlməsində Əliyevin müstəsna töhfələri sözün hər mənasında tarixdir, tarixi səhifədir. Azərbaycan hazırda Avropanın ən çox ehtiyacı olan ölkədir. Rusiya sanksiyalar səbəbindən qaz axtaran Avropa Birliyi ölkələrinin rəsmləri Bakıya axır, danışıqlar aparır. Əliyev Azərbaycanın bu sürətlə artan nüfuzundan Türkiyənin böyüməsi üçün maksimum istifadə edir. Türkiyəni yumşaq desə sevməyənlərə Azərbaycanın yanaşması da fərqli olur. Bütün resurslar Türkiyənin böyüməsinə yönəldilib. Əlbəttə ki, Azərbaycanın maraqları naminə. Demək ki, Türkiyədə bəzi zehniyyətlər Türkiyənin böyüməsi üçün hər şeyindən keçən Azərbaycanın qardaş ölkədəki seçkilərdə arzusunu dilə gətirməsindən yanıb yaxılırlar. Amerika Birləşmiş Ştatları, Fransa, Almanya, Yunanistan da daxil onlarla ölkə Türkiyəni ələbaxan, dişsiz, öz sərhədləri daxilində terrorçulara yenik bir ölkəyə çevirmək istəmirlərmi? Bəs Azərbaycan nə istəyir, nə arzulayır? Türkiyənin haralarda olmasını istəyir? Qərbin əlinə baxan portağallar, avcılar, onlar, bunlar. Grant adıyla onları köləyə çevirənlərə o qədər aludə olublar ki, Azərini fərqli milli mənsubiyyət kimi qələmə verməyə də girişiblər. Sanki Azəri bir ayrı millətmiş, Türkiyə heç bir aidiyyatı yoxmuş. Bu qədər rüsvayçı təbliğat mı olar? Sorosun çocuklarından olan və 2009-cu ildə Qarabağa qanunsuz səfərlə erməni işğalının alətinə çevrilən, buna görə də Azərbaycana girişi qadağan edilən yeganə türk jurnalist Nagihan Alcı, Sinan Oğana İlham Əliyevin planına sadiq qalıb. Erdoğanı dəstəklədiniz deyə bir itham yazıb. Güya bu, Sinan Oğan üçün çox ağır bir suçlamadır. Nədir İlham Əliyevin Türkiyə ilə bağlı planı? Ən böyük planlar gətirən layihələrimiz Türkiyə ilədir. Ən çox yatırımlar Türkiyədir. Azərbaycan ərazilərini azad edib. Orada böyük tikintiləri türk şirkətlərə yata keçirir. Türkiyədə yanğın olur, bütün heyətimiz yardıma qaçır. Zəlzələ baş verir, Azərbaycanın bütün resursları oradadır. Humanitar yardımı ilə, Fövqəladə Hallar Nazirliyi ilə, canı ilə, gözyaşı ilə. Evi dağılanlara ev tikir. Baxmayaraq ki, ölkədə nə qədər yatırımlara ehtiyac var. Türkiyə böyüyür. Onun böyüməsinə qarşı dünya gücləri iqtisadi, siyasi təzyiqlər edirlər. Azərbaycan hər vəclə buna qarşı çıxır. Türkiyədə seçki öncəsi Azərbaycan prezidenti Almaniya səfər edir və Avropanın iqtisadi baxımdan ən qüdrətli ölkəsinin Türkiyəyə təzyiqlərini neytrallaşdırır. Olaf Scholz Türkiyədəki seçkilərdə tərəfini müəyyən etməkdən geri çəkilir. Kimə nə vəd edir, kiminlə necə danışır bunları biz bilmərik. Ancaq görünənləri görür yaxı, İlham Əliyev nə edirsə, Türkiyənin böyüməsi üçün edir. Sevinirik, dünən əlinə Türk yolu xəritəsi alıb. Azərbaycansız, İrandan keçən bir layihəni dəstəkləyən Kemal Kılıçdaroğlu Türkiyə seçicisinin, Türk qardaşlarımızın aşırı təzyiqi altında geri çəkilir. Türkiyə-Azərbaycan münasibətlərinin partiyalara söykənmədiyini deyir. Prezident seçiləcəyi halda ilk səfərini Azərbaycana edəcəyini bildirir. Çox gözəl. Türkiyə siyasətçiləri mütləq bilməlidirlər ki, Qərbin layihələrini əllərinə almaqla Azərbaycana qeyri-normal münasibətlə Türkiyəni böyüdə bilməzlər. Türkiyə xalqı Azərbaycanı öz dövləti hesab edir və gələcəyimizi birgə görür. Qardaşı olmadan tək başına Avropanın qarşısında duruş gətirə bilməyəcəyini anlayır. Türkiyə, Azərbaycan və Türk dövlətləri ilə birgə olanda güclüdür. Türkiyə, Türk ölkələrinin favoriti olmalıdır. Türk ölkələrini birləşdirməlidir. Bu yolda Erdoğana yaxın 5 ildə müstəsna iş görmək fürsəti verilməlidir. Niyə məhz Erdoğana? Çünki Erdoğan Türk ölkələrində axsaqqal kimi qəbul edilir. Putin Rusiyanın aqressiv yanaşmasından kənar razılaşmayla Türkiyənin Orta Asiya girişinə nail olmaq mümkündür. Necə ki, Əliyev Putin-Erdoğan münasibətləri Türkiyənin Qafqaza girməsinə yaşıl işıq yandırdı. Böyük, strateji, gələcəyə hesablanan addımlar var və Azərbaycan hazırda bütün bu layihələrin ardıncadırsa, Türkiyə inanılmaz dəstəyini göstərirsə, buna qarşı Türkiyədə bəzi qərb yanlıların müqavimətini anlamaq mümkündür. Ancaq bu müqavimət bu qədər eybəcər, Azəri millətinin türk olmaması qədər abırsız aparıla bilməz. Buna Türkiyə imkan verməməlidir.